Bütün dilənçiləri tanıyıram şəhərdə. Sən ki dilənçi deyilsən, anam bacım, səni bugünə salam var. Utana utana əl asmısan, gözlərin yaşarıb sənin, uşaq kimi dil asmısan, əllərin qısalıb sənin. Bəxtinə yolçuluq düşən, anam bacım, üzü gizlətmə elə, cibimdə sonuncu qəpiyim qalıb, ağlaya-ağlaya verirəm sənə. Sən Allah özü ağlatma belə. Dərddən xəbərsizlər kefdə damaqda, yanından maşınla şütüyüb keçir, yayın bürküsündə cırhacırında halva yananlar üşüyüb keçir. Əl açmağa qalıb sənin əlacın, boynunu pişmisən yolumun üstə, mən səndən kasıbam, ayanam bacım, özüm can verirəm qolumun üstə. Bütün kənd dilənçi, şəhər dilənçi, nəzir qutusudur, nazir qapısı, üzlərdə gözlərdə nə həya abır, nə Allah qorxusu, bəndə qorxusu. Dilənir küçələr başdan ayağa, azan səsi ilə də dilənir şəhər, yağış əvəzinə göydən pul yağa, yığıla küçədən bu dilənçilər. Buradan haraya baş alıb qaçın, dilənçi əkilib hər qarışına. Bir gün mən özüm də əlimi açıb, tanırım, çıxacaq üzərində.